İran prezidenti İbrahim Raisi İsrail'in qırmızı xətləri keçdiyini və hər kəsin hərəkətə keçməsinə səbəb ola biləcəyini bildirib. Bu barədə İran prezidenti sosial şəbəkədə paylaşıb. O bildirib ki, Vaşinqton bizdən heç nə etməməyimizi xahiş edir. Lakin onlar İsrailə geniş dəstək verməyə davam etdiklərini qeyd etdi. Bundan əvvəl İslam Respublikasının prezidenti Əl-Cəzirə telekanalına müsahibəsində bildirib ki, İran Amerika Birləşmiş Ştatlarının Fələstin-İsrail münaqişəsində müdaxilə ilə bağlı xəbərdarlıqlarına əməl etməyəcək.